Rusiyada rəsmi səfərdə olan Azərbaycanın baş naziri Əli Əsədovla bu ölkənin baş naziri Mixail Mişustin arasında görüş keçirilib. Görüş əsnasında baş nazir Əli Əsədov xalqlarımız arasında əsrlərlə əməkdaşlıq, qarşılıqlı anlaşma tellərinin bərqərar olduğunu, Azərbaycanda Rusiya ilə münasibətlərə çox dəyər verildiyini, bu münasibətlərin prezidentlərimizin fərdi töhfələri və siyasi iradəsi sayəsində strateji tərəfdaşlıq səviyyəsinə dək yüksəlib və uğurla inkişaf etdiyini bildirib. Daha sonra Əli Əsədov 44 günlük Qarabağ müharibəsi zamanı Rusiyanın rolunu yüksək qiymətləndirdiyini vurğulayıb. Qeyd edib ki, ötən il noyabrın 9-unda və bu il yanvarın 11-də bəyanatlar çərçivəsində götürdüyümüz öhdəlikləri yerinə yetirməyə tam sadiqik. Baş nazir Rusiyalı həmkarını Azərbaycana rəsmi səfərə dəvət edib. Rusiya baş naziri Mixail Mişustin isə görüş zamanı Cənubi Qafqazda yolların, nəqliyyat hərəkətinin açılmasının regionun bütün ölkələrinin mənafeyinə uyğun olduğunu qeyd edib. Danışıqların yekununda isə tərəflər arasında əməkdaşlığın inkişafına dair birgə 6 sənəd imzalanıb.